Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərində Abşeron City yaşayış kompleksində yerləşir. Mənzilimizin giriş hissəsini sizə təqdim edirəm. Kupçası əldə ipoteka yararlı bir mənzildir. Tam yaşayışlı binadır. Bravo'nun həyətində yerləşir. Heydər Parkının yanı. Giriş qapısı seyf qapıdan ibarətdir. Burada yunma otağı yerləşir. Aksesuarlar quraşdırılıb və asma tavanla yığılıb. Qranit olan hissələr stipoldan ibarətdir. Burada isə yerləşir mənzilimizin mətbəxi. Belə bir geniş mətbəxi var. Mətbəxdən eyvana çıxış. Dərhal alıb köçüb yaşaya bilərsiniz. Eyvan da tam olaraq təmir olunub, kombi aparatı. Birbaşa parka baxışı var. Tam yaşayışlı 8 mərtəbəli binanın mənzilimiz yerləşir 8-ci mərtəbəsində. 60 kvadratdan ibarətdir mənzilimiz. 2 otağa düzəlib. Burada isə yerləşir qonaq otağı. Burada isə yataq otağımız yerləşir. 60 kvadratdır. İlkin olaraq qiymət 110 min manatdan ibarətdir. Linkdə nömrə qoyulacaq, həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Səhifəmizə abunə olursunuz, videolarımızı bəyənirsiniz ki, yeni evlər, mənzillər çəkdiyi üçün sizə bildirişlər gəlsin, yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Sizin də satışda eviniz, mülkünüz varsa, əlaqə saxlayırsınız, satışında köməklik edə bilərik. Bugünə bu qədər. Sağ olun.